Что под этим автомобилем перевели туда. Понятно. Ermənistan Müdafiə Nazirliyinin önündə övladlarının Qarabağa göndərilməməsi üçün aksiya keçirirlər. Amerikalı jurnalist Patrick Lanchester'in aksiyadan xüsusi reportaj hazırlayıb. Erməni valideynlər bildirir ki, bu yaxınlarda bir qrup erməni hərbçi tikinti materiallarının daşınması üçün nəzərdə tutulan yük maşınlarında Laçın dəhlizindən keçərək Xan kəndinə göndərilib. Bizə dedilər ki, övladlarımız Qarabağa qayıtmayacaq. Amma indi əsker qaçaqmalçılığı edirlər. Uşaqlarımızın hərbi xidmət keçməsinə razıyıq. Amma Qarabağda yox, orada onlar əsir götürülə bilərlər, deyə aksiyacı valideynlər şikayətləniblər. Üstəlik də Qarabağda qalan erməni hərbiçilərə geri qayıtmağına icazə verilmir. Əskərlərin Xan kəndində qalmaları əmri verilib. Erməni valideynlərin dediklərini əsas götürərək, onu əminliklə deyə bilərik ki, Rusiya ve Ermənistan tərəfindən üçtərəfli razılaşma pozulur.